Salam, bu gün biz sizə də vətənimizin Azərbaycanın paytaxtı olan Bakı şəhərinə səyahətə çıxacağıq. Uşaqlar, bizim yaşadığımız ölkə necə adlanır? Bəli, bizim yaşadığımız ölkə Azərbaycan adlanır. Biz isə bu ölkənin, yəni Azərbaycanın vətəndaşlarıyıq. Vətənimiz Azərbaycan adlanır. Biz isə Azərbaycanlılar Vətənimizin hər tərəfi, dəniz, çaylar, dağlar, düzənlər çox gözəldir. Vətənimizin çoxlu rayonları, şəhərləri var. Bizim yaşadığımız şəhər Bakı şəhəri adlanır. Belə bu təsvirdə gördüyünüz Bakı şəhəridir. Bakı şəhəri Azərbaycanın paytaxtıdır. Bakı şəhəri çox gözəldir. O Xəzər dənizinin sahilində yerləşir. Bəli uşaq, bu gördüyünüz mavi rəngdə olan Xəzər dənizidir və Bakı şəhərində Xəzər dənizinin ətrafında yerləşir. Bakı şəhərinin çox gözəl bulvarı var. Biz bulvara həm də dənizkənarı park deyirik. Hər gün orada yüzlərlə insan istirahət edir. Bakıda əsas nəqliyyat növlərindən biri metrodur. Metro insanları mənzil başına sürətlə çatdırır. Bəli, Bakı şəhərində yeraltı nəqliyyat vasitəsi olan metrodan da istifadə olunur. Qız Qalası Bakının tarixi abidələrindən biridir. Artıq biz keçən dərsinizdə Qız Qalasını tanıdıq. Bəli, Qız Qalası Bakının tarixi abidələrindən biridir. İçəri şəhər isə Bakının qədim hissəsidir. Teleqüllə Bakının ən hündür yerində yerləşir. Bəli uşaq, bu gördüyünüz teleqüllədir və teleqüllə Bakı şəhərinin ən hündür yerində yerləşir. Teleqüllə televiziya və radio yayım ötürücülərinin ötürücüləri quraşdırılmış yüksək qüllədir. Bəli, teleqüllə bir daha təkrir edirəm, Bakı şəhərinin ən yüksək yerində yerləşir. İndi isə tapımız 18-ci səhifəsindəki təsvirə diqqətlə baxaq. Bəli, tülkü Bakı şəhərini gəzintiyə çıxıb. Burada biz Qız Qalasını görürük, Xəzər dənizini görürük, alov qüllələrini görürük. Bəli, bu Azərbaycan bayrağının rənglərində olan alov qüllələridir. İndi isə kitabımızın 19-cu səhifəsindəki tapşırıqlara diqqət yetirək. Uşaqlar, burada Atəşgah məbədi və alov qüllələri təsvir olunub. Artıq biz keçən dərsimizdən Atəşgah məbədi haqqında məlumat aldıq və Atəşgah məbədinin Suraxanda yerləşdiyini öyrəndik. Siz isə bu alov qüllələrini və Atəşgah məbədini uyğun rənglərlə rəngləyəcəksiniz. Gəlin bir daha Atəşgah məbədinin rənglərini xatırlayaq. Bəli, bu gördüyünüz Atəşgah məbədidir və gördüyümüz təsviri bu rəngə uyğun rəngləyəcəyik. Bu isə alov qüllələridir. Alov qüllələrini Azərbaycan bayrağının rənglərinə uyğun olaraq göy, qırmızı və yaşıl rənglə rəngləyəcəyik. Bəli. Bu təsvirdə gördüyümüz kimi göy, qırmızı və yaşıl rənglə alov qüllələrini rəngləyəcəyik. Bakıda yerləşən abidələrimizdən bir də Şirvanşahlar sarayıdır və biz Şirvanşahlar sarayından Qız qalasına gedən yolu tapmalıyıq. Bunun üçün gördüyünüz cığırla işarə edərək qız qalasına gəlməlisiniz və çalışın doğru yolu 2 dəfədən tapasınız. İndi isə hekayə zamanıdır. Uşaqlar şəkillərə diqqətlə baxın. Şəkillərdə İçəri şəhər təsvir olunub. İndi isə mən sizə bu şəkillərlə bağlı olaraq paytaxtda qonaq hekayəsini söyləyəcəm. Siz də dinlədikcə uyğun dairələri rəngləyəcəksiniz. Yay tətilidir. Pəri ilk dəfə idi ki, Bakıya əmsə gələ qonaq gəlmişdi. Əmsi Pərini şəhər ilə tanış edəcəkdi. Onlar İçəri şəhərə yollandılar. Əmsi üzünü Pəriyə tutub dedi: "Bakının İçəri Şəhəri təsəvvür etmək olmaz." Pəri İçəri Şəhər haqqında çox eşitmiş, televiziya proqramlarında görmüşdü. Müəllimləri də onlara İçəri Şəhər haqqında maraqlı məlumatlar vermişdi. İndi isə eşitdiklərini öz gözləri ilə görəcəkdi. Pərnağlar ələmini xatırladan qədim küçələrlə gəzir, maraqla ətrafa tamaşa edirdi. Burada müxtəlif qədim əşyalar, xalçalar, papaqlar, başmaqlar, suvenirlər satılan mağazalar var idi. Əmisi nəzrinə dedi: "Gəl sənin üçün bir suvenir ala. Bu Bakıdan sənə yadigar qalar. Dostların üçün də hədiyyəlik əşyalar seçə bilərsən." Nəzrin masanın üzərində sırayla düzülmüş suvenirlərə baxıb dilləndi. Əmi, bax, bunu istəyirəm, qız qalasını. Müəlliməmiz deyildi ki, Qız Qalası Bakının simvoludur. Sinifimizi apararam. Dostlarım da sevinər. Əms suvenirin pulunu ödəyib hədiyyə qutusunu Fəridəyə uzatdı. Onlar mağazadan çıxanda masanın üzərindəki rəngbərək işıqlı Alov dilimləri Pərin diqqətini cəlb etdi. O, ayaq saxlayıb süvnerə yaxınlaşdı. Gözlərini bu rəngli əşkədən çəkə bilmirdi. Birdən əmisinin yanında olmadığını hiss etdi. Pəri yaman təşvishə düşdü. Uşaqlar, burada adı çəkilən alov dilimləri bir az öncə hissə dediyim alov qüllələridir. Bəli, Pəri yaman təşvishə düşdü. Bunu görən satıcı Pəriyə yaxınlaşdı. Qızım, kimi axtarırsan? Əmimi indicə yanında idi. Narahat olma qızım, sən burada mənim yanımda otur. Əmim mütləq səni axtarıb tapacaq. Satıcı xanım ona bir kitab uzatdı. Sən hələlik bu sehirli kitaba bax. O, balıq haqqında böyük şəkillik kitabı Pəriyə uzatdı. Pəri kitabını vərəqləməyə başladı. Bakının şəkilləri o qədər gözəldi ki, Pəri neçə dəqiqə ona baxdığını hiss etmədi. Birdən əmisinin narahat səsinə eşitdi. Ay Pəri, nə yaxşı səni tapdım. Yaxşı ki, məni burada gözləmisən. Satıcı xanım Pərinin birinci dəfə Bakıya gəldiyini biləndə həmin sehrli kitabı ona bağışladı. Pəri bu hədiyyə üçün çox sevindim. Təşəkkür edərək dedi. Çox sağ olun. Bu çox gözəl hədiyyə oldu. Mən kitabdakı şəkilləri dostlarıma göstərib bütün bu gözəlliklər haqqında onlara danışacağam. Həmin gün Pəri əmsi ilə çox gəzdilər. Artıq axşam idi. Evə qayıtmaq lazımdı. Onlar avtobusa əyləşdilər. Ostobul şehrin işıqlı küçələri ilə irəlləyirdi. Birdən Pəri mağazda diqqətini cəlb edən binanı gördü. Alov qüllələri ətrafa işıq saçırdı. Əmsi Pərinə sevinci sevinclə parıldayan gözlərinə baxıb dedi: "Qızım, bu bina Alov Qüllələri adlanır. Qız Qalası Bakının qədim Bakının, Alov Qüllələri isə müasir Bakının simvoludur." Uşaqlar, pərin yazdı sizcə? Bəli, o alov dilimlərini izləyərkən başı çox qarışmışdı və bu zaman əmisinin yanında olmadığını hiss etmirdi. Və o artıq azdığını istədəndə isə böyük təşvishə düşdü. Bəli, rəngli suvenirlər, əşyalar pərini valih etmişdi. Ona görə də onun başı bu bəzəkli, al-əlvân əşyalara qarışmışdı. Bəs pərinin təəccübə düşdüyünü görən satıcı qadın nə etdi? Bəli, satıcı qadın pəriyə Bakının şəkilləri olan bir kitab verdi. Pəri isə həmin kitabdakı Bakının şəkillərinə baxaraq valeh oldu və zamanın necə keçdiyini hiss etmədi. Satıcı isə pərinin Bağçıda ilk dəfə qonaq olduğunu bildikdə, həmin Bakının şəkilləri təsvir olunmuş kitabı ona hədiyyə etdi. O isə bu hədiyyəni məktəbə aparacağını, sinif yoldaşlarına göstərəcəyini bildirdi. İndi isə 21-ci səhifədəki 3-cü tapşırığa diqqət edək. Uşaqlar, pəri harda idi? Bəli, pəri İçəri şəhərdə idi. Bir daha təkrar edək. Pəri niyə təşvishə düşdü? Bəli, o suvenir mağazasında maraqlı suvenirlərə baxdığı zaman başı o qədər qarışmışdı ki, əmcisinin yanında olmadığını hiss etmədi. Və o əmcisinin olmadığını hiss edəndə isə həyecanlandı, təşvishə düşdü. Bəs satıcı qadının Pərinin başını qatmaq üçün Ona verdi. Bel ona Bakının çəkilləri təsvir olunmuş bir kitab verdi. Diqqətinizə görə təşəkkür edirəm.